Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da iş və istirahət günlərinin yerləri dəyişdirilib. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərar əsasən iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2023-cü il 10 noyabr iş günü ilə 4 noyabr istirahət gününün yerləri dəyişdirilib. Beləliklə, noyabr ayında ardıcıl 5 gün 8, 9, 10, 11 və 12 noyabr tarixləri qeyri iş günü olacaq. Noyabrın 4-ü şənbə günü isə rəsmi iş günüdür. Qeyd edək ki, 8 noyabr Zəfər günü, 9 noyabr bayraq günü kimi qeyd olunur. Hər gün rəsmi mənbələrə əsaslanan xəbərlər haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.